Zəfər günümüz 27 sentyabr 2020-ci il səhər saatlarında Erməni Silahlı Qüvvələrinin təxribat törədərək cəbhə boyu zonada yerləşən Azərbaycan ordusunun mövqelərinin, yaşayış məntəqələrini, müxtəlif çaplı artilleriya quruqlarından intensiv atəşə tutması nəticəsində Ermənistan ordusunun döyüş aktivliyini qarşısına almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanlığı tərəfindən əks-hücum əməliyyatı başlanması barədə qərar verilmişdir. Ermənistanda hərbi vəziyyət və ümumi səfərbərlik, Azərbaycanda isə hərbi vəziyyət komendant saatı və 28 sentyabrda qismən səfərbərlik elan edilmişdir. Qarşı durmalar sürətlə alovlanmış və 2-ci Qarabağ müharibəsinə çevrilmişdir. Ermənistan Respublikası ilə 44 gün davam edən müharibə ərzində 4 oktyabrda Cəbrayıl, 17 oktyabrda Füzuli, 20 oktyabrda Qubadlı və 8 noyabrda isə Şuşa şəhəri işğaldan azad edilmişdir. Moskvada imzalanan müqaviləyə əsasən, noyabrın 10-u Dağlıq Qarabağın əhşəsi zonasında atəşin və hərbi əməliyyatların dayandırılması, 1 dekabrədək erməni qüvvələrinin Dağlıq Qarabağ ətrafından Azərbaycan ərazilərindən çıxarılması və Naxçıvan Muxtar Respublikası ilə Azərbaycan qərb zonalarını birləşdirən yeni nəqliyyat kommunikasiyalarının inkişafının təmin edilməsi elan edilmişdir. 2020-ci il noyabrın 20-sində Ağdam, noyabrın 25-ində Kəlbəcər, dekabrın 1-də isə Laçın rayonu azad edilmişdir. Azərbaycanda Zəfər günü təsir edilməsi haqqında Prezidentin ilk fərmanı dekabrın 2-sində verilmişdir. Bu sərəncama əsasən Zəfər günü hər il noyabrın 10-da keçirilməli idi. Lakin noyabrın 10-u Atatürk'ün anım günü olduğunu nəzərə alaraq Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Zəfər gününün tarixin dəyişdirilməsi barədə qərar qəbul etmişdir. Şuşa şəhərinin və onun işğaldan azad edilməsinin tarixi əhəmiyyətini nəzərə alınaraq, qələbə, zəfər günü hər il noyabrın 8-də təntənalı şəkildə qeyd edilməsi qərarı alınmışdır.